Bəli, ardarda Muğamdan danışdıq. Muğam bizi dünyada tanıdır, bizi təbliğ edir. Bilirlər ki, Muğam Azərbaycana məxsusdur. Amma onu da qeyd edək ki, Azərbaycanı digər sahələr üzrə tanıdanlar da var. Elə hazırda həmin şəxs haqqında danışmaq istəyirəm. İllər öncə ona sən bacarmazsan dedilər. Tanışın yoxdursa, nəinki qlobal, hətta yerli bazarda belə heç nə edə bilməyəcəksən. Amma o bunu bacardı. Startup layihəsi yaratdı. Hazırda bu layihə, yəni 11 Kings futbol menedjeri oyunu artıq dünyanın 205 ölkəsində istifadə olunur. Dünya şöhrətli futbolçu Ronaldinho belə bu layihə ilə əməkdaşlığa razılıq verdi. Layihənin yaradıcısı Orxan Rzayev atə və səhərin qonağıdır. Xoş gəlmisiniz Orxan, sabahınız xeyir. Xoş gördük, sabahınız xeyir. Xoş gəlmisiniz. Necəsiz? Yaxşı, təşəkkürlər. Necə olacaq? Orxan elə bir məkanlardan gəlib, elə bir iş birləşmələrini həyata keçirib gəlib ki, əhvalı yüksəkdir. Orxan, nə baş verdi ki həyatınızda? Bax, az öncə də qeyd etdim ki, o sən bacarmazsan deyilən stereotiplərin hamısını qırdız və belə bir qlobal bazara çıxdı. Mən illərdir rəqəmsal marketing, startup, texnologiyanı araşdırıram, bu sahədə çalışıram və biz azərbaycanlıların bir ümumi pesimist bir yanaşması var. Kəşə sən Azərbaycandasansa, sənin daydan yoxdursa mümkün deyil nəsə böyük işlər görmək və təəssüf ki, insanlarda da bu, belə deyək, bir pesimistlik yaranıb. Və mən də bir neçə il öncə öz-özümə bir qərar verdim ki, belə bir şeyə cəhd edeyim. Çünki bunu eləmək üçün mən yaxşı nümunələrdən biriydim. Çünki nə mənim dediyim ki, nə daydayım var idi, nə böyük pullarım var idi. Ona görə sıfırdan bir şey yaradıb yoxlamaq üçün cəhd eləməyə qərar verdi və illərlə gördüyümüz əziyyət, çalışmaq, araşdırmalar, belə deyək, bu bayaq da qeyd elədiyin kimi hansısa cəhdlər, əməkdaşlıqlar və sonunda gətirdi elə bir yerə çıxartdı ki, bu gün hansısa cəhdlər deməyir, dünya şöhrətli bir kəslərlə işbirliyidir. Bu Orxan həqiqətən də çox sadə yanaşır işinə. Çoxları düşündü ki, Orxan gələndə bir başqa yanaşma olacaq, amma Orxan elə hamımızdan biridir, yəni sadə bir gəncdir və bacarıb bunu. Oyundan danışaq. Aha, mənə maraqlıdır ki, yəni bu oyunda nə var ki, hansı fərqli xüsusiyyəti onu indiyə qədər olan digər oyunlardan fərqləndirdi və indiyə qədər heç bir applikasiyalarda və platformalarda olmamışdı. Yəni bunun özəlliyindən danışaq bir şey. 11 Kings futbol menedjer oyunudur. Yəni siz bu oyunu pulsuz yükləyirsiniz və əsas pulsuz olduğu bəli vurğulanmalıdır. Qeydiyyatdan keçdikdən sonra siz olursunuz futbol klubunun virtual sahibi, belə deyək. Sizin orada olur stadionunuz, futbolçularınız, büdcəniz. Orada turnirlər olur, siz turnirlərə qoşulursunuz, oyunçuları inkişaf elətdirirsiniz və s. Belə bir virtual olaraq bir menecment, idarə etmə belə deyək, oyunudur. Mən uşaqlıqdan bu tipli oyunları xoşlayırdım və demək olar ki, dünyada olan bütün futbol menecer oyunlarında qeydiyyatdan keçib oynamışam. Ona görə də belə bir oyun yaratmaq qərarı verdi. Bizim oyunda təbii ki, həm oxşar cəhətlər var digər rəqiblərimizə, həm də fərqli cəhətlər var. Məsələn, bizdə reyting sistemi digərlərindən fərqli olaraq daha dinamik və maraqlıdır. Bizdə tutaq ki, orada məsələn, oyunun içində VAR sistemidir və digər modern futbolda olan şeylər var ki, məsələn, rəqiblərdə o şeylər yoxdur. Müəyyən dizaynda fərqliliklər, funksionallıqda fərqliliklər. Bununla da Abbas qeyd elədiyi kimi 200-dən çox ölkədə yüklənilib oyun oynanılır. Rəqiblərlə müqayisədə deyə bilmərik böyük auditoriyamız var. Çünki əsas rəqiblərimizdə 50 milyon, 100 milyon istifadəçi var. Amma hər şey sıfırdan başlayır. Yəni, inanırıq ki, önümüzdəki illərdə bizim oyunda dünyada tanınan oyunlardan birinə çevirdik. Dünya şöhrətli futbolçu Ronaldinho-nu necə bu oyuna cəlb edə bildiniz? Oyun deməkdə bu layihədə işbirliyinə necə cəlb etdiniz? Ronaldinho mənim üçün futbol tarixində ən maraqlı simalardan biridir və bu layihəyə başlayanda bir hədəf qoyduq ki, Ronaldinho ilə əməkdaşlıq eləyə bilərikmi? Ehtimal olaraq milyonda bir idi bu ehtimal, amma dediyi gəlin cəhd eləyək və baxaq, çoxlu cəhdlər elədik, nəticədə onunla görüşə bildik, layihə haqqda məlumat verə bildik. Elə onu inandıra bildik ki, bu layihə... Hazırda elə, deyəsən, o saziş həmin otaqda imzalandı, o fotolar da gedir ekranda. Yəni ki, orada o ümumiradına gəlmişsiniz. Bəli, həmin ekranda gedən bu otaqda avqust ayında müqavilə imzalandı və Ronaldinho artıq 11 Kings oyununun həm rəsmi simasıdır, həm 11 Kings Ronaldinho-nun adından və imicindən bütün marketing fəaliyyətində istifadə eləmək hüququ qazanıb və digər bəndlər var, hansı ki, çox, belə deyək, bizim üçün önəmli olan bir müqavilə idi. Bu da maraqlı məqam yaranır. Orxan, bizim məşhurlardan kimsə sizi paylaşmışdı. Ümumiyyətlə soruşuram. Yəni, hazırda sizi dünya şöhrətli bir şəxs paylaşır, reklam edir. Ona görə bu sağlayın. Yox, çox sağ olsunlar. Həm mətbuatda, həm müxtəlif şəxslər kifayət qədər dəstək olur, paylaşır. Yox, adətən o dəstəyi ifaçılardan gözləyirlər. Böyük kütləsi olan bloggerlərdən gözləyirlər. O dəstək oldu. Bəziləri oldu. Bəziləri oldu. Kim ki görürdü, qabağına çıxırdı. Ronaldinho-nu görəndən sonra oldu, yoxsa ondan qabaq var idi? Ronaldinho diqqət cəlb edir. Təbii ki, söhbət ondan gəlir ki, öncə yox idi belə bir reklam
strategiyasından sonra baş tutdu artıq. Mən istəyirdim son səfərinizdən danışaq. Səhv etmirəmsə New York küçələrindədir sizin oyunun reklamları yer alıb. Burada xüsusi diqqəti ona cəlb edək ki, Times Square-da, yəni New Yorkun ən bahalı reklamların yerləşdiyi bir küçədə reklam lövhələri 5 milyona qədər yüksəlir. Yəni, dəyəri o qədərdir, 5 milyon dollara qədər. Bəli. Bizim planda bu, neçə milyon manat edir. Yəni, bunu hesablamayaq almışsın. Yox, niyə hesablayaq da? Orada mərkəzdə reklam yeri alıb. Orxan, bunu necə bacardınız? Nə qədər məbləq ödədiniz? Yəni, doğrudan məbləq yoxsa orada da artıq məbləq məsələsində bir strateji yanaşma ilə həll edilir? Yəni, bizim işimiz startapdır. Biz startapçıyıq da. Məsələn, Samsung milyonuna xəcib reklam versə, biz də xəcib versin. Onda bizim onlardan bir fərqimiz olmaz. Yəni, biz onu belə deyək, pulsuz həyata keçirmişik və burada təbii ki, startapçı olaraq yollar tapırsan, əlaqələr tapırsan. Yolları bilirlər. Bəli. Yəni, Amerikan... Tam şükür, indiyə kimi Azərbaycan reklamı yayınlanıb, nə baxsa? Yəni, mən məlumatsam, sadəcə sual olaraq bunu alıram. Mənim məlumatım yoxdur. Olsaydı, bəlkə də qarşımıza çıxardı, indiyə kimi. Bəlkə də birincidir bu, bilmirəm. Emin Mahmudovu da görürsünüz. Əslində, biz belə danışırıq, amma kiçik bir uğur deyil də. Yəni, bu, böyük miqyasında. Orada hətta öz fotoları yer alıb, Azərbaycan adları, yəni ki, yaxınlaşıb maraqlanırlar. Bizim komanda üzvlərimizdir bunlar. Yəni, belə deyək, bu mənə komandaya kiçik bir jestim idi. Yəni, bizim 10 nəfərlik komandamız var və... sağ olsunlar, çox yaxşı, çox, belə deyək, eyni həyəcanla işi görürlər. Yəni, biz, belə deyək, bu nəticələri qazana biliriksə, onların sayəsində də ona görürlər. Görün necə Azərbaycan gəncləri var, milyonluq reklam lövbələrini pulsuz belə həll edirlər. Və bunu belə sadə şəkildə, primitiv halda danışırlar, belə də olmalıymış ki. Orxan, həmin reklam lövbəsinin qiyməti nə qədər olar təxmini sizin Belə deyək, aylıq reklamlar təxminən 100 min dollardan başlayır. Minimum. Minimum 5 milyon dollara qədər davam edir. Böyük bir məbləğdir. Əslində, Orxan öz layihəsinə, startup layihəsinə cəlb edib artıq nə qədər məbləğ cəlb olmaq istəyirsiniz ki? Kiçik investisiyalar deyə bilərik, yəni müqayisədə bir neçə 100 min dollardır. Ümumilikdə 250 min dollar var. Bəli, bəli, dollar cəlb olunub indiyə qədər. Bu, qlobal bazara çıxmaq üçün... Ronaldinho kimi adamla əməkdaşlıq eləmək üçün və s. üçün çox kiçik bir məbləqdir. Amma hədəf var. Təbii ki. Məbləq açıqlanmışsa siz hətta. Hal-hazırda biz növbəti investisiya mərhələsinə qədəm qoymuşuq və həm xarici, həm yerli investorlarla danışırıq. Çünki bu elə bir layihədir ki, siz Ronaldinho ilə əməkdaşlığa başlaya bilərsiniz, reklamlarınız yayımlana bilər, amma burada tək uğur üçün amillər bunlar deyil. Yəni, belə deyək, daim pul xərcləməlisiniz. Ona görə hal-hazırda biz növbəti mərhələ elan eləmişik və həm yerli, həm xarici investorlarla görüşürük, danışırıq. Mənim elə səfərlərim də bundan bağlıdır. İnanırıq ki, 2022-ci ildə daha geniş şəkildə həm dünyada, həm ölkəmizdə Elvin Kings adını eşidəcəyik. O, bir söz var, giyərək məqsədi qoyanda özünü inanasın. Bəli, Orxan inanır və reallaşdırır da. Bəli, 1 milyard səhv etmirəmsə, hədəfləmişsiniz. Yəni, bu tipli oyunlarda belə platformaların dəyəri 1 milyarda çata bilir. Xüsusən indiki dövrdə, yəni artıq son 2-3 ilə baxsaq, milyard rəqəmi artıq adiləşib. Milyard rəqəmi hətta adiləşib dünyada. Bizim üçün təbii ki, qeyri, belə deyək, fantastik səslənə bilir, amma dünyada adiləşib və onu eləyən insanlar sizdən məndən çox da fərqlənən insanlar deyil. Əsas önəmli məsələ budur. Sadəcə onlar inanır, onlar cəhd eləyir, həmçin onların olduğu mühit buna daha uyğundur. Yəni, biz də çalışırıq ki, onlar qədər rahat imkanlarımız, əlimizdə vəsaitimiz, komandamız və s. olmasa da, onlardan daha çox çalışaq və onlarla bərabər biz də olur. Yəni, onda biz buna artıq inanaq da, sizin startup layihənizə investisiya 1 milyard dollara kimi yüksələcək. İnşallah. Biz inanırıq. Siz elə rahat danışırsınız bunu və gördüyünüz işlər də onu göstərir ki, rahat dediyiniz məqamların hamısına nail olursunuz. Demək ki, bir neçə müddətdən sonra da, il demirəm hətta, olacaq. İnanırıq və çalışırıq. Zaman göstərəcək ki, nə olacaq? Mən özüm tələbə vaxtı belə layihələrdə iştirak eləmişəm, dizi çox arxasınca getməmişəm. Ancaq bilirəm ki, bir yerdən sonra adam həvəsdən düşür. Yəni, gəlir olmadıqca çox yüksək iradə lazımdır və əzm lazımdır. Xüsusən düşünün ki, sizin 15-16 yaşınız yoxdur, sizin 30 yaşınız var bu layihə başında. Siz ailəlisiniz, 2 övladınız var və siz belə deyə gəliriniz elə də çox deyil və əlinizdə olanı bir neçə ayınızda xərclədiniz və hətta bir neçə 10 min manat borclanmağa başladınız və borc hətta 100 mini keçdi və problemlər yaranır, iş getmir və siz dayanmalısınız bu yerdə də məntiq olaraq. Çünki sizin ailəniz var, filan risklər var. O yerdə siz bir az da borc tapırsınız, davam edirsiniz, borcunuzu bir az da şişirdirsiniz. Yenə heç nə alınmır. Ailədə nə deyirdilər Orxan belə eləyəndə? Mənim ən çox bəxtim gətirən şey oldu ki, həyat yoldaşım, hətta həm də anam
dəstəklədilər. Mən bu ideyanı deyəndə demək olar ki, hər kəs hətta ölkədə belə deyək, ən uğurlu startapçı kimi tanınan insanlar belə deyirdilər ki, bu işə girməyə dəyməz. Yəni özləri bir iş görməyənlər, siz də iş görməməyə. Yox, hətta deyəm özləri iş görənlər belə, bu sayda ekspert olanlar belə deyirdilər, məsləhət verdilər ki, yəni girməyə dəyməz, çox risklidir. Sadəcə olaraq həm həyat yoldaşım, həm anam inandılar və dəstəklədilər və o motivasiya bütün bunlara səbəb oldu. O səmimi ortam dost ortamı olur da. Dostlarınız nə deyir Dorxan? Elə təxmin elədiyiniz kimi. Deyirlər, bazar, işin yüzün qızarır, gəl qayət bir gündəlik işlə təmin olun. Bəli, bəli, bəli. Elə deyirlər və bu getdikcə artıq, xüsusən dediyim kimi, sən belə deyək, kifayət qədər borclanırsansa, işdə getmirsə, ortada heç nə yoxdursa, bunu deyənlər daha da belə deyək, doğru olmuş olurlar da sözlərində. Və deyirlər, görürsən, biz dedikdə bu qədər vaxt sərf etsən, pulun gedib, və s. və s. Yəni, uçuruma gedirsən, belə deyək, bir neçə dostlar bunu deyir ki, uçuruma gedirsən sən. Yəni, dayandır. Bəs harada hiss elədiniz o uğurun qığılcımlarını ki, yox, yəni, o çatışmıyor? Onu mən ilk gün 2017-ci ilin yayında bu işə qərar verəndə hiss eləmişdim. Yəni, məndə tam əminlik var idi ki, bir gün gələcək, biz onun əldiyin önünə əməkdaşlıq edəcək. Yəni, deyirəm, ehtimal milyonda bir idi, amma məndə o inan var idi. Ranacın, hazırda sizin layihənizin, startup layihənizin əsas simasıdır. Bəs o, sizin layihədə sima olaraq çıxış etdikdən sonra nə kimi yenilikləri var, yeni təkliflər yəqin ki, var artıq? Məsələn, dünyada müxtəlif media orqanları bizim haqqımızda yazmağa başladı. Bir neçə həftə öncə Britaniyanın ən məşhur idman agentliyi zəng vurub ki, mən nömrəmi bilmirəm haradan tapıb, indi internetdə olur ki, bəs biz sizin haqqınızda xəbərlərdə oxuduq, təbrik eləyirik bu uğur münasibətlə. Bizim sizə təkliflərimiz var, məsələn, Real Madridin, Barcelona'nın əsas oyunlarında reklam yerləri var və s. düz rəqəmlər kifayət qədər böyüdü, hələ ki ona imkanımız yoxdur. İndi onu da danışıram, necə eləyim ki, pulsuz başa gətirim, indi ondan bağlı işlər gedir. Məsələn, Britaniyadan zəng vururlar ki, sınaqda oxudu, Amerikanın müxtəlif nəşirləri yazdı. Dünya mediasının diqqətini belə cəlb edə bilir. Yəni, yazmağa başlayıblar. Həmçinin, tutaq ki, o istifadəçi aktivliyində və yaxud da tutaq, Play Store-da bizim reytingimizə və s. bir çox şeylərə təsir elədi. Orxan, sizə təşəkkürümüzü bildirir. Bir daha tamaşaçıları nəzərə çatıraq ki, Orxan Rızayev Eleven King startup layihəsinin yaradıcısıdır. Ən məşhur küçələrin birində bahalı reklamını pulsuz yerləşdirib Times Square küçəsində Ronaldinho ilə birgə əməkdaşlığı pulsuz həyata keçir. Yəni, əsl bacarıqlı Azərbaycan gəncidir. Uğurlarınızın ardı gəlsin. Orxan, təşəkkür edirəm. Həqiqətən qürur duyduq sizinlə. Çox sağ olun ki, bu səhər bizimlə bölüşdünüz.